Rufiz Bey, buna qədər niyə yəni, İran vəziyyəti gərginləşdirdi, İranın belə addım atmasına təsir edən amillər nə oldu? Bilirsiniz, gündəmimiz neçə gündür budur, bu məsələni müzakirə edirik. Elə mən son hadisədən başlamaq istəyirəm, Abbas Musəvinin paylaşımından. Səfirin paylaşımında qeyd olunur ki, Qafqazda gizli diplomatik imkanlardan istifadə edirik. Yəni, aşkar və gizli diplomatik alətlərdən. Yəni, bunu deyərkən Abbas Musəvi nəyə eyham vurur? Bir qədər açmağınızı istəyərdim. Axşamınız xeyirli olsun. Təbii ki, dəvətiniz üçün təşəkkür edirəm. Əslində, Abbas Musəvinin bu tweeti heç bir yaxşı şey vəd etmir. Çünki yəni, diqqətlə bu tweeti oxuyanda biz görürük ki, Abbas Musəvəsində Azərbaycanı diplomatik yolla bir daha təhdid etmiş olur. Söhbət hansı dövlətdən gedir? Söhbət əgər Azərbaycan dövlətinin maraqlarından gedirsə, burada Azərbaycan dövlətinin maraqları hər şeyin fövqündədir. Amma diplomatın açıqlamasından belə görünür ki, belə aydın olur ki, söhbət təbii ki, İran dövlətinin maraqlarından gedir. İran dövlətinin maraqları da aydındır ki, heç bir halda xalqımızın nə bugünlə, nə gələcəyinə xidmət edən amillər deyil. Bu baxımdan hesab edirəm ki, səfirin bu cür açıqlaması Twitter üzərindən Azərbaycanı üstü örtülü, daha doğrusu diplomatik yola təhdid etməsidir. O ki, qaldı üstü açıq və yaxud da ki, diplomatik deyir, kanallar vasitəsilədir biz həssas məsələni həll etməyə çalışırıq. Burada hesab edirəm ki, gizli yollar İranın digər ölkələrdə olduğu kimi Azərbaycanda da terror, təhdid, cəsur şəbəkələrdir. O ki, qaldı diplomatik yolu, bəli. Azərbaycan tərəfi bilirsiniz ki, baxmayaraq ki, münasibətlər uzun müddətdir gərgindir və daha da gərgin olmağa gedir. İranla diplomatik münasibətlərin normallaşması istiqamətində müəyyən addımlar atıb. Yəni, prezident köməkçisi belə İran Azərbaycandakı səfirlə qəbul edib, səhv etmirəmsə, iki dəfə görüş olub. Amma buna baxmayaraq, İranın siyasətində Azərbaycana qarşı hər hansı bir dəyişikliyi görmədik, təəssüflər olsun ki, ged-gedə bu siyasət daha da radikallaşır, daha da terror ixrac etmə yönündə belə deyək də, inkişaf edir. Yəni, və hədəf də ki, təbii ki, Azərbaycanda daxili stabilliyi pozmalıdır. Baxın, mən bir şey qeyd edeyim. Yəni, bugün bəlkə də biraz pafos səslənə bilər. Azərbaycanın başlıca uğurları onun daxili stabilliyindən qaynaqlar. Yəni, ölkə siyasəti, rəhbərliyi daxildə uğurlu siyasət yürütdüyü üçün, yəni stabil bir durum yaratdığı üçün biz bugün çox önəmli layihələrə imza atmışıq. Amma bunu İran nə eləmək istəyir? Terrorçu qüvvələr, istər Hüseyniyyün olsun, istər Fatimiyyün olsun və s. qüvvələr vasitəsilə yəni bu stabilliyi ortadan qaldırmaq istəyir. Dolayısıyla Azərbaycanı İran Beyrut kimi görmək istəyir. Daha doğrusu Livan hesab edir və bu hər zaman belə olur. Çünki bilirsiniz, yəni bu ölkələr, yaxın şərqin bir çox ölkələr, o cümlədən Suriyə, o cümlədən Livan, yəni İranla diplomatik münasibətlərini demək, İranla qardaşlıq siyasətinin bugün belə deyə də qurbanıdırlar. Bir zamanlar yaxın şərqin Parisi olan Beyrut görün nə gündədir. Heyn şeyi mən Dəməşət, Suriyə haqqında da deyə bilərdim. Yəmən, bugün çox müharibə şəraitində müharibələr var. Eyni zamanda Bəhreynə müdaxilə etmək istədi, bilirsiniz. Və bütün bunlar bilirsiniz, təəssüflər olsun ki, İran bunu din adı altında, dırnaq arası məzhəb tərəfdaşlarını qorumaq adı altında edir ki, təəssüflər olsun ki, bunun İslamla və dolayısıyla şiəliklə heç bir əlaqəsi yoxdur. İran burada bu kimi amillərdən istifadə edərək öz və yalnız öz maraqlarını təmin etmək məqsədi güdür.